Bugünkü dərsimiz Azərbaycan mətbuatının 150 illik yubileyinin keçirilməsi ilə bağlı olan tədbirlər sırasında Şərq qəzetinin redaktoru, Azərbaycan Mətbuat Şurasının İdarə Heyətinin üzvü, Azərbaycan Mətbuat Tarixi dərsliyinin müəllifi, eləcə də Azərbaycan mətbuatına dair tədqiqatların deməli, o tədqiqatları ortaya qoyan, təkrar edirəm, yəni birbaşa Azərbaycan mətbuatı ilə bağlı olan şəxs Akif Aşıqlı ilə mətbuatımızın gələcəyi, dünəni, bugünü və gələcəyi ilə bağlı sizə mühazirəsi var və sözü Akif müəllimə verək. Siz öz suallarınızı da, təkrar edirəm, suallarınızı da hazırlayın. Akif müəllimə jurnalistikamızla bağlı, bugünkü mətbuatımızda olan problemlərlə bağlı, eləcə də sizi mətbuatla bağlı nə maraqlandırırsa, onlarla bağlı Akif müəllimə suallarınızı verə bilərsiniz. Və inanıram ki, Akif müəllimə siz suallarınızı sizin ürəyinizcə cavablandıracaq. Çox sağ olun, əziz tələbələr, Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsinin tələbələri. Mən sizə həm də həmkarım deyirəm. Çünki biz hamımız həmkarıq. Tutduğu mövqedən asılı olmayaraq hər bir yazar, yəni jurnalistlər bir-birinin həmkarıdır. İstər televiziyada işləsin, istər radioda, qəzetdə, istər elektron kütləvi informasiya vasitələrində. Biz həmkarıyıq. Yəni, əziz həmkarlar, deməli, biz Azərbaycan Türk Ocağı İctimai Birliyinin bir layihəsini sizlə bugün müzakirə edəcəyik. Bu layihəmiz Turan İşığında 150 il adlanır. Niyə Turan İşığında? Çünki Azərbaycan milli mətbuatı yarandığı andan, yarandığı, əsası qoyulduğu Əkinçi qəzetindən bərabər yarandığı vaxtdan milli dəyərlərin qorunmasına, Türk dünyasının birliyi, vəhdəti ideyasına, türkçülük və turançılıq ideyalarına öz sadiqliyini nümayiş elətdirir və bu ideologiyanı yerinə yetirən və cəmiyyətə bu günə qədər gətirib çatdıran bir belə deyək ki, sistemdir jurnalistika və ona görə də 150 il müddətində bu yolu biz bax, bu layihə çərçivəsində izləyirik. Əkinçi qəzetinin əsası tarixi hamımıza bəllidir, 56 sayı çıxıb. Ondan sonra yəni Əkinçi qəzeti Rusiya türkləri içərisində qəzetçilik sisteminin əsası bünövrə daşıdır, Azərbaycanın milli mətbuatının əsasıdır. Bundan sonraki mərhələdə digər deməli elə Bağçasarayda Tərcüman qəzetinin əsas da belə deyək ki, ideya qaynaqlarından biri Əkinçi oldu. Azərbaycanda Şərqi Rus bağlanandan sonra deməli, Həyat qəzetinə qədər olan müddətdə Azərbaycanda heç bir qəzet nəşr olunmadı, Tərcüman bunun yerini doldurdu. 9 il müddətinə, bax bu qəzet, Tərcüman qəzeti, hansı ki, bünövrə daşı İsmail bəy Qaspıralı həmişə Həsən bəy Zardabiyə öz müəllimim deyə xitab edib. Əgər Tərcümanın səhifələrinə biz baxsaq, görərək ki, o Azərbaycan publisistlərindən, jurnalistlərindən, Azərbaycan qəzetlərinin tarixi ilə bağlı nə gözəl yazılar yazılıb və həmişə təqdir edib. Ona görə də biz burada 150 il dönəmində keçib gələn yola ümumi bir baxış sərgiləyəcəyik. Bir şey deyim də uşaqlar sizə. Məsələ bunda biz Cümhuriyyətdən çox danışırıq və təbii ki, bu Cümhuriyyət bizim ən şərəfli tariximizdir. Ancaq bir şey də biz qəbul eləmək, bunu həmişə deyirəm. Azərbaycan Xalq Cümhuriyyəti Azərbaycan jurnalistlərinin, publisistlərinin qələminin məhsulu oldu. Zehninin məhsul oldu. Əli bəy Hüseynzadənin məhsul oldu, beyninin, düşüncəsinin, Əhməd bəy oğlunun. Biz ona görə Türkiyədən 5 il əvvəl bu cümhuriyyəti yaratmazdıq. Bizdən 5 il sonra, bəli düşüncəm, bizdən 5 il sonra həmən o ideyalar, o cümhuriyyət ən yaxşı idarə formasını götürdü və bu gün də qardaş Türkiyənin, belə deyək ki, idarə üsulu səviyyəsində gəldi. Bax, budur. Qəzetin məsləyi, təbii ki, qəzetin məsləyi ilə bağlı burada yumruqlar sayıdan, bunu siz yazmışsınız, burada şüarlar idi. Yəni, ümumiyyətlə, irşadın, bax, mən sizə mahiyyətini, sizə izahını verdim. Sonra uşaqlar, ikinci bizim üçün ən böyük, deməli, polemika doğuran
açın deməli şeydir. Hə, cəmiyyətdə qorxuram, bizə nə lazımdır, müsəlman, mənim səyahətim, Rusiyanın hal-hazırı. Bütün deməli orada baxsaq, biz İrşad qəzetində Rusiyanın da, Türkiyənin də siyasi Osmanlı vəziyyətini ən gözəl təhlil eləyən və ən gözəl də proqnozlarını verən Əhməd Bəyoğlu. Çünki bu adam Fransada da oxuyub, Avropanı da bilirdi, Avropa dövlətlərinin inkişaf tarixini də bilirdi, Rusiyada da olmuşdu, onu da bilirdi və Rusiyanın da içərisindədir, belə içərisində olduğu üçün də bilirdi. Ona görə də Rusiyadakı siyasi vəziyyəti də bilirdi və hətta partiyaları belə. O məsələn, onun fikri var ki, yəni bugün konstitusiyalı monarxiyanı yəni o qəbul edir. Deyir, ən ideal variant indiki dönəmdə konstitusiyalı monarxiya. Bunlar da, məsələn, İranda Üzeyir bəy İrşad qəzetinin redaktoru da oldu bir müddət. Bir neçə nömrə redaktoru da oldu. Bilmirəm, harca 15-20 nömrəyə yaxın redaktor oldu. Sonra bizim, indi mən bunları ümumiləşdirib gərək Azərbaycana gələm. Deməli, İrşadda biz dedik, İrşadda bu üçlü düsturumuz, bizim bayrağımızın rəngi və milli ideologiyamız formalaşdı. Artıq o mərhələ-mərhələ həyatdan ən belə deyək ki, bu düstur özünün ideoloji mahiyyətini qəzetlərdə aldı. Ondan sonra deməli bizim indi burada bir polemika var. Polemika olacaq bir mövzu var. Nədir polemika olacaq mövzu? Burada deməli iki fikir var. Molla Nəsrəddinçilik ya füyuzatçılıq. Molla Nəsrəddinlə füyuzatçılığı üz-üzə qoymaq olmaz. Heç cürə, sadəcə burada ideya baxış fərqləri var. İdeya baxış fərqləri, mən qısa deyirəm, bunu detallı danışsam, gərək ki, danışsam, onda çox deyirəm. O, xalq dilinə əsaslanan bir ədəbi dilin tərəfdarı idi, deməli, Cəlil Məmmədquluzadə. Ancaq türk dili konsepsiyası, türk xalqlarının, millətin vahid bir deməli, dili olmağını qəbul ümumi türk dili konsepsiyasının müəllifləri. Bunlar Əli bəy Hüseynzadə idi, ondan sonra Əhməd Bəyoğlu bunu qəbul elədi, Hadi bunu qəbul elədi. Ancaq, məsəl üçün, bu ideyanı da qəbul eləyənlər var idi. Molla Nəsrəddin ədəbi, belə deyək ki, cəryanını, jurnalistika sistemi qəbul eləyənlər də vardı. Ancaq bunların amacı təbii ki, məsələn, Cəlil Məmmədquluzadə və Molla Nəsrəddinçilər bütöv Azərbaycan timsalını lokal götürdülər. Məsələn, onun Cumhuriyyət bir məqaləsi var. Deyir, haradasan ey mənim Təbrizli torpaq yeyən, Təbrizli qardaşım, Meşinli, Corsunlu qardaşım. Bütöv Azərbaycanın xəritəsini çəkir o Cumhuriyyətlə. Deyirlər, Cumhuriyyəti qəbul eləmir, yalan deyirlər. Çünki niyə yalandır? Cumhuriyyəti qəbul eləməyən adam Azərbaycan Cumhuriyyət məqaləsi felyotonu yazmazdı. Sadəcə burada fikir ayrılığı buydu, xalqın dili. Bir də vardı ki, təkcə xalqın dili bir şivədir. Azərbaycan, məsələn, Anadoluda, məsələn, Osmanlı, bu Anadolu şivəsidir. Məsələn, Krımda, Tatarlar da, tutaq ki, bunlar da türk dilinin bir şivəsidir. Sadəcə bir ortaq türk dili lazım. Bugün də ortaq, bugün də aktuallığını qoruyub saxlayan, bax, dönə-dönə, vahid türk əlifbası, bunun bünövrəsini o kişilər qoydu da. Yəni, burada lokal götürürdü. Ancaq Əli bəy Hüseynzadə, Əhməd Bəyoğullar, Məmməd Hadilər daha geniş türk dünyasının birliyi, vahid türk dili ideyası, vahid türk tarixi, ədəbiyyat hansı ki, onların bu dəqiqədə yəni, aktuallığını qoyub saxlayıb, bunu təbii eləyir. Bugün mən sizə deyim, bax, bizim Türk Dövlətləri Təşkilatı yaranıbdır. Bu Türk Dövlətləri Təşkilatının da, belə deyək, onun o ideyalarını kökünü qoyan füyuzatçılıqdır. Füyuzatdır. Turançılıq orada, türkçülük orada, türk xalqlarının birliyi, vəhdəti ideyası orada, çağdaşçılıq da orada. Qərb müəlliflərinin orada nə qədər əsərlərinin Şillerdən üzü tutmuş, Höteyə qədər, hamısının tərcümələrini, nə qədər, yəni qərb müəllifləri var idi, o müəlliflərin də dəyərli əsərlərini cəmiyyət üçün, xalq üçün lazım olan dəyərli əsərləri dilimizə, türk dilinə çevirib çap edirdilər. Yəni, bax bu və türklərin birliyi ideyası, vəhdəti oradan başlayır. Əli bəy üçün, bəli. Dünya mədəniyyətinə aparırdı. Azərbaycanlıları dünya mədəniyyətinə aparırdı. Bax, bu məsələlərin hamısının kökündə, yenə deyirəm ki, indiki aktual olduğumuz bunlar füyuzatçılıqdır və Əli bəy Hüseynzadənin deməli formulu bundan ibarət idi. Birinci növbədə maarifçilik.
Maarif olmadan ikinci İttihat, üçüncü hürriyyət. İndi baxın, nə deyir bu? Deyir, maarifçilik olmasa, ağıllı, yəni bu maarifçilik, bilgili insanlar olmasa, İttihat birliği olmaz. Birlik sağlam olmaz. Birlik sağlam, bu birlik sağlam olmasa, insanlar hürriyyətə qovuşa bilməz. Yəni hürriyyətin, bax hürriyyətə gör hardan, maarifçilindən hürriyyətə gəlir. Yəni bu onun bir konsepsiyasıdır, bu füyüzatçılığın əsasıdır. Molla Nəsrəddinlə də bağlı danışdıq və təbii ki, bizim zaman-zaman deməli Azərbaycan jurnalistləri təqib olunub, həbs olunublar. Bu bir mənalıdır. 1911-ci ildə mart ayının 18-dən 19-una keçən günü Novruz bayramı ərəfəsində Azərbaycanda kütləvi şəkildə 8 nəfər jurnalist həbs olundu. Nəyin üstündə? Bu milli məsələlərin üstündə. Pan-İslamizm, pan-Türkizm məsələləri tamamla həbs elədilər. Kimləri həbs elədilər? Əl-Abbas Müznibi həbs elədilər, Orucovu həbs elədilər, orada Haşim bəy Vəzirovu həbs elədilər. Xeyli Axundov var idi, onu həbs elədilər. Çox deməli insanlar, 11 nəfər, bunların deməli nə idi? 8 nəfər üzr istəyirəm. Bunların əsas tam da Əli Paşa Səbru, Əl-Abbas Müznibi, sonra Əhməd Kamal. Əhməd Kamal Türk təbəəsi idi. Onu həbs elədilər və burada da nə idi? Evlərində axtarış elədilər. Deyirlər bunlar Türkiyəyə bağlıdır. Türk dünyası, bunlar artıq milli məsələləri qoyurlar. Bunlar artıq milli uyanış prosesi və Çar Rusiyasının artıq belə deyək parçalanması mərhələsini bunlar istəyirlər, əsasını qoysunlar və Türkiyəyə birləşsinlər. Belə yəni şeyləri, ittihamları var idi və təbii ki 1911-ci ildə də bu proses getdi və bizim üçün də ən mühüm sonra gəldi ki, 1-ci Dünya Savaşı illərinin ki, 1-ci Dünya Savaşı da 1914-18-ci illər. Burada bizim üçün Bəsirət qəzetimiz var. Ən mühüm də Cumhuriyyətə gedən yolumuz açıq sözdür. Cumhuriyyətə açıq sözdə oxuyun, Cumhuriyyətin quruluş fəlsəfəsi orada, Azərbaycan Xalq Cumhuriyyəti quruluş fəlsəfəsi oradadır. Proqram məqalə elə məqsədimizdir. Birinci məqalədə başlayaq o ki, bizim əsrimiz milliyyət əsridir. Biz milli şuurla, milli təfəkkürlə öz millətimizi qurmalıyıq Cənubi Qafqazda. Ancaq hansı adı altında? Azərbaycan adı altında. Azərbaycan adı altında İran etiraz edir. Deyir, Azərbaycanın böyük əksəriyyəti bizdədir. Siz nə şeylə, cəsarətinlə Azərbaycan adı qoyursunuz? Məmməd Əmin Rəsulzadənin onunla bağlı, yəni Novbahar qəzetində yazıları var və cavab yazıları var, tutarlı yazılardır. Əsaslandırır orada. Yəni bu cürə Azərbaycana deməli açıq sözümüz bax budur. Açıq sözün də bəzən deyirlər ki, bu açıq söz qəzetindən bağlı müəyyən şeylər filan. Bu hardan gəldi? Mən sizə deyim. Məmməd Əmin Rəsulzadə 1909-11-ci illərdə İranda fəaliyyət göstərdi. Orada deməli Sosial Demokrat Partiyasının qurucuları sırasındaydı. Tağızadə ilə, Seyid Tağızadə ilə birgə İran No qəzetində, ilk Avropa tipli qəzeti də İranda Məmməd Əmin Rəsulzadə buraxmışdı. İrandan niyə getmişdi? Çünki bunu cəzalandırmışdılar. Bu həbs olunmuş, sürgün olunmuşdu və bu İrana getmişdi. 1913-cü ildə Romanovlar sülaləsinin 300 illiyi ilə bağlı əfv oldu. Məmməd Əmin Rəsulzadə artıq Azərbaycana buraxılmadı, getdi Türkiyəyə. Və Türkiyəyə gələndə oraya deməli bir sosial demokrat kimi getmişdi Türkiyəyə və o deməli 1911-ci ildə də ki, deyir, indi Türk ocaqları biz bunu Türk ocaqları fəaliyyət göstərdi, milli quruluş, Ziya Göyap oradaydı, Mehmet Əmin Yurdaqul oradaydı. İndi siz hesabınızı tutun, Türk dünyasının ən böyük nəhəngləri Yusuf Akçura oradadır. Məmməd Əmin Rəsulzadə onlarla fəaliyyət göstərir və Türk yurdunda İran türkləri məqalələrini yazır. Artıq burada sağ mərkəzci şeyə yola çıxır. Sağ mərkəziyyətçi bir mövqeyə və deməli oradan gələndən sonra 1911-ci ildə qurulan Müsavat Partiyasının müsəlmançılıq proqramını dəyişir, eləyir, artıq deməli milli deməli məsələlərə türkçülük müstəvisinə keçirilir. Açıq Söz qəzetinin də ilk dəfə deyirlər, onu yalan, bir dənə açıq söz varsa burada. Bizim bir dənə yanlışlığımız ondadır ki, bəzən yazırlar ki, ilk dəfə, yəni bu, bax indi Samir müəllim də burada, Agil xanım, burada ilk dəfə açıq sözdə türkçülük söyülür. Türk qəzeti şeydə də var, Həyat qəzetində yazır. Yəni Türk qəzetəsi. Var, İrşadda da var. Türkcə müsəlman qəzetəsi.
Yox, açıq sözdə deyirlər ki, siyasini ilk dəfə öyrəndik. Siyasi mənada türkçülük, hə. O vaxt onsuz dilimiz türk dilidir. Bilirəm. Bilib bir şey yox idi ki. Bilirəm, ancaq yəni türk sözünün yəni yalnız açıq söz qəzetində olması, o bir qəzetlərin belə deyək də fəaliyyətinlə yəni bunun logosunun altında bu adam bunlar yazır Türk qəzeti. Siyasi nəzərində bəli. Baxın, bu bizim deməli ilk sayımızdır. Tutduğumuz yoldur. Tutduğumuz yoldur. Bu ilk məqalə, baş məqaləsi 15-ci ildə çıxıbdır. Yəni bizim bu 750-yə yaxın sayı çıxıb bu qəzetin. 1900 mən o qəzetin deməli son saylarını tapıb çap eləmişəm. Yəni Sami müəllim bilir. Bəzən bizdə belə var idi ki, bu 31 mart ensiklopediyada belə yazmışdılar ki, 31 mart soyqırımından sonra çıxmayıb açıq söz. Əslində 31 mart soyqırımından sonra da çıxıb. Nə vaxt çıxıb? 1918-ci ildə sentyabrın 15-i Bakı işğaldan azad olunanda Gəncədə Azərbaycan qəzeti çıxırdı. Bakıda açıq söz. 2 səhifədə. Özü Novruz mətbəəsində çıxıbdı və mən yazdım onun, ən son saylarını yazmışam. Yazmışam onu Novruz mətbəəsində. Var ondan. Bax, bu açıq söz qəzeti Cumhuriyyətimizə gedən yol. Ondan sonra bizim üçün qardaş köməyi, bax, indi bu platforması var, ha. Qardaş köməyi platforması nədən yarandı? Birinci Dünya Savaşı illərində Qafqaz cəbhəsində əsir düşən o türkləri, Anadoludan gələn o qaçqınların hamısını deməli, güzel dərsimiz tutarlar. Deməli, onlar gəlir Güney Qafqaza burada və bizim dövlətimiz yox idi ki, onlara kömək eləsin. İyanələr, Nagin adasına sürgünələr ki, orada həbsxanalara yatdılar. Burada qardaş köməyi dərgisi bir dərgi çıxıbdı və orada da bax bu Türk dünyasının birliyi vəhdəti. Bizim də burada bugün deyəcəyim şey Turan işığında niyə 150? Çünki bax bu Türk dünyasının birliyini təkcə Türkiyə mətbuatı, Orta Asiya türklərinin mətbuatı deyil. Bu şeylərin hamısının avangardı Azərbaycan milli mətbuatı olub. Bu 150 ildə biz həqiqətən də işıq salmışıq bax bu cürə ideyalara və əsas da yəni eləmişik. Birinci Dünya müharibəsi illərində Bəsirət kimi qəzetlər açıq sözü bayaq danışdım. Cumhuriyyətə gedən yolumuz açıq sözlə bağlıdır. Bu qəzetlərimiz dərc olundu və milləti dövlət qurmağa artıq bizim yazarlarımız, publisistlərimiz, qəzetlərimiz hazırladı. Açıq formada bunu ifadə eləməsələr də sətiraltı formada bax bu məsələlərə toxunurdular. Sonra bizim üçün gəlir ən mühüm məsələ dediyimiz kimi 1917-ci ildə Bolşeviklərin belə birinci deməli fevral inqilabı, ondan sonra müvəqqəti hakimiyyət yaranır, Rusiya, Romanovlar sülaləsi dağılır və sonraki proseslərdə uşaqlar gəlir, deməli oktyabr inqilabı, Bolşeviklər zorən hakimiyyəti ələ keçirirlər. Azərbaycan artıq gəlir, ondan sonra Mart soyqırımları və Azərbaycan deməli öz müstəqilliyini Azərbaycan Xalq Cümhuriyyətinin Tiflisdə 1920-ci ilin may ayının 27-sindən 28-nə keçən gündə Tiflisdə elan edir. Bax, burada Azərbaycan doğulur. Azərbaycan da dediyimiz kimi, bax, bizim jurnalistlərin, publisistlərimizin yaradıcılığının bir ideya məhsuluydu. Ona görə də Azərbaycan jurnalistlərinin bu 150 illik keçirdiyi bu tarix, bax, bu hadisələr biz jurnalistlər çox əlamatlardır. Çünki bu Cumhuriyyətin quruculuğunda bizim babalarımız, bizim həmkarlarımız, ustad hesab edildiğimiz insanlar iştirak ediblər. Onların fikrindən doğub Azərbaycan Xalq Cumhuriyyəti, Azərbaycan Cumhuriyyəti. Bayaq təkrarən də deyilim. Azərbaycan qəzeti 1918-ci ildə çıxdı, 4 nömrəsi Gəncədə çıxdı. Ondan sonra Gəncədən keçdilər deməli Bakıya. Açıq söz də paralel çıxdı, ancaq açıq söz 2 səhifə həcmində çıxdı, fəaliyyətini davam elətdirə bilmədi. Azərbaycan qəzetindən yanaşı xeyli sayda qəzetlərimiz çıxdı. İndi Övraq-ı Nəfisədən danışacağım. Mən sizə Azərbaycanın ilk mədəniyyət jurnalıdır, 6 sayı işıqınızı görüb. Zülfüqar bəy Hacıbəylinin buraxdığı bir dərgidir. O dərginin mən transliterasiyasını eləmişəm. Onun çapını görək, indi bu iyula qədər çatdırsaq olacaq. Övraq-ı Nəfisənin. Tamam 6 sayını eləmişəm. Yəni orada nə var? Orada da yenə bizim milli ideologiyamız, Azərbaycan müstəqilliyinin
bərpası, Azərbaycan müstəqilliyinin əldə olunması, onun deməli inkişafı və xarici təhdidlər, eyni zamanda Azərbaycanın milli mədəniyyət tarixi. Orada gənə İslam mədəniyyəti var, orada Türk mədəniyyətinin tarixindən izləri var, milli şeirlərimiz var, poetik nümunələrimiz var. Məsələn, Mehmet Əmin Yurdaqulun şeirləri ayrıca orada verilibdir. Tərcümə halı ilk dəfə çap olundu. Sonra orada bizim indi bax bu gün müzakirələr gedir, Əhməd Cavad milli himnimizlə bağlı bilmirəm xəbəriniz var ya yox. Həmən bax orada da indi bəzilər deyir Əhməd Cavadın deyil, ancaq bəzilər deyir Əhməd Cavadındır. Təbii ki, Asif Rüstəmli də bu sahədə bir tədqiqat aparır. Orada bir məsələ var, deməli Hacınski, bir də Cəmil bəy Cəbrayılbəyli. Mən sizə deyim ki, Cəmil bəy Cəbrayılbəylinin Övraq-ı Nəfsədə şeirləri var. Şair olubdur o. Yaradıcılığı var, şeirlər də yazıbdır. Övraq-ı Nəfsədə də var. Ancaq indi bu himnin dəqiq kimə aid olmağı məsələsində yenə də bir balaca belə deyə aydınlaşdırılacaq məqamlar var. Düzdür, Asif Rüstəmli deyir, ancaq qarşı tərəfdə bəzi arqumentlər var ki, Camo Əhməd Cavadın qısaldılmış ata, öz adı atadır, soyadı o şəkildə, yəni Camo o şəkildə. Yəni mənim dediyim odur ki, Övraq-ı Nəfsədə var. Cəmil bəy Cəbrayılbəylinin də şeirləri var. Başqa, yəni bizim gəlir biz deməli 1920-ci ilin 28 aprelini. 28 aprel bilirsiniz ki, Azərbaycan Sovetləşdi. Sovet Rusiyasının deməli işğalına Azərbaycan məruz qaldı. Onda nə oldu? Onda təbii ki, bir partiyalı sistem yarandı. Əsas da ideya Marksizm-Leninizm ideologiyası idi. Bəs bizim yazarlarımız, həmən o Cumhuriyyət quruculuğunda iştirak edən yazarlarımız nə elədi? Bu yazarların böyük bir qismi Kommunist qəzetinə, Azərbaycan proletarlarının əxbarı qəzetinə, kəndli qəzetinə, digər qəzetlərə bəziləri getdilər və çalışdılar. Mən sizə bir örnək deyim. Bizim Şuşalı ən böyük mütəfəkkirlərdən, yazarlarımızdan biri olan Xəlil İbrahim. Mən onun həyatını yazmışam. Xəlil İbrahim 38-ci il güllələnib. Bizim muzeydə də onun qızlarının verdiyi sənədlər var Xəlil İbrahimlə bağlı. Xəlil İbrahim Azərbaycan qəzetində, deməli, Üzeyir bəy xəstələnəndə redaktorluq elədi. Bəli, deməli, və eyni zamanda məsul katib funksiyalarını yerinə yetirir. Xəlil İbrahim Azərbaycan Sovetləşəndən sonra Üzeyir bəy Hacıbəyli də bunlar Azərbaycan Sovet mətbuatının formalaşmasında iştirak etdilər. Ancaq necə iştirak etdilər? İçərilərində, düşüncələrində o milli hisslər, milli duyğular olmaqla, dilimizi qorumaqla, ictimai deyək ki, çatışmamazlıqları göstərməklə bunlar yəni yaşatdılar və Azərbaycanın Sovet dövrünəmiz jurnalistikasının üzərindən xətt çəkə bilmərik. Bu da bizim bir tariximizdir və o tarixi yaşadıq. 1926-cı ildə, indi bizim gələn il Türkoloji Qurultayın 100 ilidir. Siz baxsanız 1926-cı ilin Kommunist qəzetinə görərsiniz ki, bizim milli dəyərlərin qorunması ilə bağlı, dilimizlə bağlı, ümumiyyətlə ortaq əlifba ilə bağlı orada nə gözəl yazılar var. İndi biz bu Kommunist qəzetidir deyə üstündən xətt çəkə bilərikmi? Yox. Ona görə, bax, biz bu dəyərlərə hörmətlə yanaşmaqla 150 il müddətinə bu işləri apardıq. 88-ci ildə Milli Azadlıq Hərəkatı baş verdi, qeyri-legal mətbuat nümunələri çap olundu. Allah rəhmət eləsin, Nəsiman müəllim. Həmən o nümunələri, tarixi ilə bağlı bir kitabı da var, orada yazılıbdır. Ondan sonra da yəni, bizim qəzetlərimiz çıxdı və müstəqillik deməli, mətbuat əldə etdik. 1998-ci ildə Heydər Əliyev senzuranı ləğv elədi və Azərbaycan milli mətbuatında, jurnalistika tarixində yeni bir mərhələ yarandı və bu gün də rəqəmsal jurnalistikaya keçid mərhələsini yaşayırıq. Həm çap mətbuatımız var, həm də yeni media strukturları yaranır. Artıq deməli, medianın yeni qolları yaranır. Ancaq bütün bunların bünövrəsində Azərbaycan klassik mətbuatı, onun ənənələri dayanmalıdır. Ənənələrin üzərində qurulmayan heç bir sistem keyfiyyətli şəkildə öz işini apara bilməz. Biz Üzeyir bəy Hacıbəylini oxumadan, Ömər Faiq Neymənzadəni, mən kiməm məqaləsini oxumadan heç vaxtda, heç zamanda bugünkü bizim cəmiyyətin, millətin, dövlətin qarşısında duran ən önəmli
milli problemləri düzgün baxış ortaya qoya bilməz. Bax, mənim ancaq tövsiyəm bundan ibarət. Təbii ki, yeni jurnalistikanın, yəni nümunələrini heç kəs belə deyək ki, imtina edə bilməz. Çünki bu bizim sürətli texnoloji prosesdən yararlanaraq informasiya siyasətimizi düzgün qurmaqdan ötürü ən mühüm bizim üçün bir əlverişli bir mühitdir. Biz bu mühitdən istifadə etməliyik. Mən sizə sağ olun deyirəm.